və açıq qapı heç bir yaxşı şey deyil. Öz doktoru. Şəkil deyil xanım, videoda. 40 santim məsafə budur. Belə olmaz, belə görməyəcəksiniz. Bu özü öz gözünüz rahat görəcək. Məsafə budur. Gördüyünüz kimi, əslində səhər biraz qarışıq keçdi hər şey. Səhər göz həkiminə getdik, gözümü yoxlatdım. Mənfi 0.5 mi dedi, nəsə elə bir şeydi. Amma eynək taxmalıyam. Blink eynək olmalıdır. Həm eynək də olmalıdır. Həm nə çox şey var. Ha bu arada aklıma gelmişken söyleyeyim. Şey oldu. Həmçinin mən uzağı da yaxşı görmürəm. Dərslərlə əlaqəli olaraq falan filan. Nəysə çox şey oldu. Bunun üçündə onun yaşı ilə əlaqəli, mənim isə işlərimlə əlaqəli olaraq eynək taxmaq məcburiyyətindəyəm və son vaxtlarda bir sıra problem yaşayırdım. Sadəcə nə önəmlidir? Göz nəmləndiricisi verdi. Xanım belə eləyir. Nəmləndirici yazıram sizə, bəs doktor deyir ki, nəmləndirici yazıram sizə. Deyirəm, göz nəmləndiricisi də yəqin ki. Əlbəttə. Yox, nigar üz nəmləndiricisi falan. Neysə, çox şirin bir qadın idi. Çox enerjim artmışdı. Səhər-səhər biz yolda gedəndə də təsəvvür edin, bir taksi şoförü normalda belə uzaq məsafəyə çıxan bir taksi şoförü deyilmiş, amma necəsə söhbətimiz tutub və s. söhbət elədik, danışdıq elədik. Mən qayıdıb belə deyirsiniz, çox şanslı insansınız. Biraz da təbii ki deyir ki, həm mənim kimi bir şoför var falan yanında. Dedim böyle, doğru deyirsiniz. Kişinin dinlədiyi mahnılar, caz mahnılar ya da ümumi olaraq xarici mahnılar falan çox xoşuma gəldi. Böyle söhbət elədik falan, enerjimiz artdı. Sağ olsun, yaxşı bir insan idi. Dedi, amma siz çox şanslı insansınız. Dedim, bilirəm. Maşallah. Yəni ümid edirəm ki, bunu izləyən hər kəsin də şansı hər zaman bol olar və daim olar. Neysə, göz həkimindən gəldi. İndi hava o qədər çox küləkli idi ki, bundan əvvəlki videoda bir şey deyirəm ki, hava günəş açdı, nigar ice coffee qovuşdu falan deyə. Hava küləkli və çox soyuqdu. Alnıma vurdu. İndi isti bir şeylər, yəni isti bir kofe içirəm. Ondan sonra da bir-iki işim var. Bitirdikdən sonra sizi sürpriz bir yerə aparacağım. Nə qədər çəkəcəm, çəkə biləcəmmi ya yox bilmirəm, amma əlimdən gəldiyini eləməyə çalışacağım. Çünki ilk dəfə mən özüm də ora gedirəm. Çox həyecanlıyam. İnşallah hər şey yaxşı olar və sizlərlə də bölüşə bilərəm. One eternity later. Vlogun ikinci günündən hər kəsə salamlar. Bugün biraz işlərim çoxdur və biraz da arxa fonu dəyişib sizlərlə danışmaq istəyirəm. Hər dəfə divarları görürsünüz. Bu dəfə dedim biraz daha fərqli görünək. Hava çox qəşəngdir və mən də bu formada bir outfit eləmişəm. Tam bir müəllim imici. Gedəcəyik. İlk öncə təbii ki dərslərim var. Dərslərimdən sonra gedəcəm artıq dırnaqlarımı və s. dəyişməyə. Çox uzandılar. Və mən bildiyiniz kimi skripka dərslərinə başladım və bu skripka dərsləri üçün də bu dırnaqlar artıq belə göstərim, bu hətta ağır yaralı. Bugün gedirik bu dırnaqları düzəltdirməyə və daha doğrusu sökdürməyə. Ondan sonra da bir-iki yeni işim var, amma nə olacağıyla əlaqəli çox bilmirəm. Sadəcə istədim vlog çəkim. Əslində bundan əvvəl də bir vlog var. O vlogu editləmək lazımdır. Ümid edirəm ki, artıq mart ayındayım. Ümid edirəm ki, yəni o vlogu artıq çatdıraram. Sadəcə tələbələrimin artıq martın 9-u və 15-i 11-ci siniflərimin imtahanıdır deyə istər-istəməz orada bütün günüm demək olar ki, onlara ayırıram və bütün günü biz dərs çalışırıq və s. Vaxt eləyə bilmirəm
necəsə video editləməyə və s. Ona görə də üzr istəyirəm bununla əlaqəli. Mümkün mərtəbə çalışacağam ki, çox tez bir zamanda hər şeyi editləyib bitirib vlogu sizlərlə bölüşüm. Hər tərəf boyandı. Derdim neçə olan yanar o da qalandı. Mən gül üzüm. İndi dırnaqdan çıxdım və özümü çox qəribə hiss edirəm. Niyə? Çünki çox qəribə görünür. Amma öyrəşəcəm, ümid edirəm. Dırnaq ustam da deyir ki, öyrəşəcəksən. Neysə, ümid edirəm ki, öyrəşərik. İndi axşam vaxtı gedirik kofe içməyə. Ata falan bir yerdə gedirik. Hava soyuqdur. Mən də tez bazar qalxıb anamın papağını götürdüm. Mənim maşında gözləyirlər. Demək, indi gəlmişik kofe içməyə. Və hal-hazırda ayaq yolundayım, gördüyünüz kimi. Yəni, buranın bir ayaq yolu belədir onsuz da. Və burada iki dənə qız bir şəkil çəkirdi. Mənə çönüb dedilər ki, çox qəşəngsiniz, yəni qəşəngsiniz. Çok hoşuma geldi. Ne bakayım bu taraftan bu ne? Bir de gel. Ne bu? Tüylerden bu değil. Üçünden olsun. Çəkirsən. Deməli, baxın, bir dənə deyil, üç dənə deyil. Və ilk vaxtımıza gələnlərdir. Budur. Lampu. Qəşəyi var. Amma məncə bu şey də yandıranlardandır. Mənim şey dedi sadəcə, yapış olmur. Bunlar biraz fərqlidir. Bu daha belə darıcı. Hə. Bəs indi vurmayacağım çünki yemək yeyəcəyik. Yo, neyinirsən? Həm qarşıdan yay gəlir. Təşəkkürlər. 18 ay üçün gələcəkdim şeyə. Ay. Orada da sənin böyle xəbərlərim var. Deməli, gəldik bu körpünü görürsünüz. Yəni, o körpü tərəfdə şəkil falan çəkir. Əslində, şəkil çəkmək kimi bir niyyətimiz yox idi, amma dedik bir şəkil çəkək, donduq və geri qaydırıq. Bir saniyənin içində oldu. Bəli. Dedilər ki, gelin evinizə, işinizə. Ay, çox soyuqdur. Çox soyuqdur. İndi hara gedirik, amma heç özümüz də bilmirik bir tərəfdən. İşıq qəşəngdir, bəyəndim. Burada bir dəfə ev alacağım. Bir dənə qəşəng. Bir dəfə ev alacağım. Bir dənə ev alacağım. İnşallah alsın. İnşallah. Burada bizə hədiyyə eləsin. Ay qız, Bu arada glossları vurduk. Baxın necə parlaqdır. Bəyəndik. İndi göstərərəm sonra glossu nə oldu. Aslında göstərdik də. Sonra nə üçün göstərə bildik. Bəli. Şimdi biraz gəzək, yediklərimiz həzm olsun. Ondan sonra bəlkə bir kofe içərik. İradəni biraz sırtlamağa çalışıram. Şeytan mənəm burada. Şeytana uysa kofe içə bilər axşam vaxtı. Görək də. Səsim echo verir. Və Mən belə qorxulu oyunları çox sevirəm. Ən son oynadığım The Last of Us və açıq qapı heç bir yaxşı şey deyil. Orada Gedək. kimsə yeyəcək. orada nə ola bilər Biz heç nə qorxmuruq. Məncə bura hələ təmir aşamasındadır. Ya o tərəfdən gidiyor. Qulağım.
Neyse. Öyle bir şey kasmaz ama bu demir eğilmiş. Doğrudan? Bakaram indi. Aa, demirdir doğru. İrade deneyler aparıyor. Coffee study date yapacağız da. Grafik. Ay. Ya büyüdünüz evden. Tamam tamam. Yine hazırda eve gelirik. Ve burada artık study date. Tamam. Study date oldu əslində. Məncə oldu. Yəni mən lazımlı şeylərimi elədim. Tapşırıqlarımı falan yazdım elədim. Belə